Yunnum bu emekli kent sakini Karayoş'u öyle alıp yedi kızı. Halatı da Yevlak rayonunun Halatlı kendinde meskun açmışam. 2005'te 4 Şirvan Başkası pul verir. Servan Musayir'den torpak almışam 24 sot. 24 sotu 12 sotun dakmetin verim 12 sotunu 50'lik dakı vururlar verirdi. Sonra madiyet ki bəs o 50'li verdiğimde qovurum, kağıdırma getir, onu elmen alıp cırıftır. 12 sot torpağı satıp, hal-hazırda 12 sot torpaqda mən kardeşime ev dikmişim. Kardeşim da xəstə uşaqdı. O da zulüm çekip, taşı taş üstüne koyulatan bütün zulümleri keçmişik. İndi də icra deyir ki, gerek torpaqda dikilen ev sökülsün. Bunu da hamısını eləyən Sərvandır, bələdiyənin sədri. İndi də məhkəmələrdə qalmışıq. Anar adında bir şəxs çıxıb ortaya ki 2017-də mən bu torpağı almışam. Məhkəməyə veribdir. Biz neçə dəfələrlə Mehriban Əliyev sizə müraciət edib, xahiş eləmişik, telegrama vurmuşuq. O telegramanın heç bir cavabını ala bilməmişik. Onun oğlu poçta işlədiyinə görə gələn məktubların heç biri bizə çatmır. Telegrama gəlir məhkəmələrdən. Gələn telegramaları məhkəmə qutarandan sonra çatırırma. Sizdən xahiş edirəm. Xəstə uşaqdır. 3 uşaqla harda saxlasın? Kardeşim oğlu veterandır. Onu evləndirmək istəyir. Kardeşim özü veterandır. Qalmışıq bir küçələrdə. Bələdiyənin sədrinin də imkanı başından daşır, mənim kimisinin də torpaqdan evi söktürmək istəyir. Sizdən xahiş edirəm. Dönə dönə Mehriban Əliyev, İlham Əliyev, bütün orqan işçiləri sizdən dönə dönə xahiş edirəm. Bizim bu işimizə son qoyun. Artıq daha yığılmışıq boğazam. Niye niye? Biz kime müraciət edəyək? Hara gedək? Nə tər edəyək? Xahiş edirəm. Gəlin baxın, yoxluyum. Heç bir yerdən də gəliri yoxdur. Xəstədə uşaqdır. 3 dənə balası ilə bu çöllərdə qalası deyil ha.